Necə sən bura? Əşbəy demişkən, şurallah yaman gündəyik. Battle haqqında fikirlərin? Aydın utanamıyonsuzdur. Passer yoxsa tibu? Səncə? Mazi, mən mazi deyirəm, fəsir. Necə sən bura? Bomba kimi. Abava haqqında fikirlərin, təşkilatçılıq və s. Ləzzətlidir, hər şey qəşəng. Səncə, Passer ilə tibun qoysaq bir qarağa, Tefo ilə Epi, sən kim qalib görsən? Məncə Epi, məncə Epi. Çox sağ ol. Necə sən bura? Sağ ol, bəy, sən necə? Şurallah, ABAV haqqında fikirləri və öyrənmək istəyirik. ABAV çox bombadır. İnşallah ki, hər şey yaxşı olacaq. Qalib olaraq sən kimləri görsən? Epitibu. Yaxşı, Epitibu nə? Əliyin əliyə qalmışam, o pastırdı, zarafat almaq olmaz. Necə sən bura? Həlayım. ABAV haqqında fikirlərin? Burada ABAV çox bombadır. Yəni, inşallah əsr ABAV-ını göstərəcəyəm yəni battle. Öz battle-ın bir qırağa, ikinci battle-da da yəqin ki, Tefo tərəflər olacaqsan. Ümumi, səncə qalib gəlmə faizin özlüyündə nə qədərdir? Kim maksimum, yəni maksimum dərəcədə yaxşı hazırlaşıbsa, o səhnədə yəni partladmağa hazırdırsa, yəni layiq olan qoy aparsın. Biz amma inanırıq özümüzə, yəni həm Teyfura, həm özümə. İnşallah nə olmalıdırsa, o da olacaq. Battle-də uğurlar, Murad. Fikirlərin üçün də çox sağ ol. Necəsən, Murad? Yaxşıyam, salamat. ABAV haqqında fikirlərin? Yox, hava pis deyil, hamımız belə. Nazik yəni. Nazik yəni. Battle-də kim qalib gəlecəkdir sizin fikrinizlə? Nə bilim, mən deyə bilmərəm. Necə deyə bilmərəm? Yəni, denəndə, elə belə. Mən heç vaxt pas demərəm, mən ömür boyu, öldür məni. Siz elədim. Mən heç vaxt deyəm. Heç vaxt. Mən inanırım, səmimi qəlbdən mən sənə inanıram. Səni neçə illərdə tanıyam, müəllim. Axşamınız xeyir olsun. O, Epinatifi nə deyirsiniz? Siz bilərsiniz, daha yaxşı. Da, nə oldu ya, da, bu da. Səncə kimi dacaq yaxşı? Epi. Səncə nə deyir, Epi da. Mazi, qardaş. Mazi, iki battle-da odur. Mən də Tefo deyim də, Epi, Mazi, Tefo görəcəm. Mən Tefo desəm, sən Epi deyəcəksən, doğrudan. Bəs Rıza desəm, Əslixan demədən. Rıza desəm, söhüş söyəcəm. Belə aramız açıqdır, bəli. Təşəkkür edirəm. Necəsən, Murad? Zor, sizdir. Şükürallah, ABAV haqqında, təşkilatçı haqqında fikirlərin? Yaladır, hər şey yüksək səviyyədədir. Passer və Tibunu bir qarağa qoysaq, Tefo və Epi battle-da səncə kim qalib gələcək? Bilmirəm kim qalib gələcək, amma hər halda mənim öz fikrimdir, mən Epi deyirəm. Necəsən, Murad? Standart, sən necəsən? Şükürallah, yaxşıyam. ABAV haqqında fikirlərin? Bomba kimi hər şey əladır, inşallah hər şey daha dəyəli olacaq. Gözlüyüm prosta, 15 dekabr tarixdir. Səncə qaliblər kim olacaq? Təxminlərim barədə Tibu Pastırda qərarsızam, ikisi də gücləmsidir. Amma konkret Epi ilə Tefoda maşını satıb qoymuşam Epiyə də, yəni ki, stafqa aparmalıdır, yəni ki, inşallah elə olacaq. Ümumiyyətlə, mənim maraqlandıran battle burada Epi ilə Tefodur. Necəsən, bura? Bomba kimi. Abi, hava necədir? Özünü necə istəyirsən? Özümü zor istəyirəm. Battle-da uğurlar, Murad. Səncə qalib kim olacaq? Qalib onunsa da Mayzidir. Qalib əlbəttə ki, biz olacaq. Yəni, biz ora, buradan ora çıxanda elə qalib kimi çıxırıq. Yəni, bizim hər döyüşümüz qalib kimi başlayır, qalib kimi də bitirir. İnşallah, yəni, istədiyimiz kimi olacaq. KM adına hazırlaşmışıq, bütün talpamız adına hazırlaşmışıq. Biz bugün ora udumağa çıxırıq. Uğurlar, Murad. Necəsən, Murad? Şükürallah, bura, sən necəsən? Şükürallah, mən də yaxşıyam. Battle-da sənə uğurlar. Onu bilirəm. Battle haqqında fikirlərin, ümumi ABAV haqqında fikirlərin? Boşluq idi, dediyi gələk, bir dənə udaq gedək də. Axşam hara geliyor, bura, onu bir dənə dəqiqləşdirək də, qeyd eləməyə deyirəm. Yəni, biz başdan yəni, qeyd eləməyi yeri təyin eləmişik. Yəni, o qədər rahatlıq da, başa üçün nətə, problem yoxdur yəni. İnşallah Allahın izni ilə ağlımızda tutduğumuz şeylər əgər alınsa, yəni, həmişə kim olsa, udursalar, bomba olacaq. Necəsən, bura? Sağ ol. ABAV haqqında fikirlərin? Zor. Battle-dan gözləntin və kimi tutursan, daha doğrusu, futbol komandası kimi oldu? Kimin tərəfdarısan? Belə dördünlə münasibətim zordur, amma tərəfim bəllikdə pastırı ki.
Çox sağ ol. Təşəkkür edirəm. Necə səmrə? Sağ ol, yaxşıyam. Abu hava haqqında fikirlərin? Abu hava məncə çox gözəldir, dəlidir. Müəyyən pis tərəfləri də var, amma buna dəyər. Öz battle-nə əlavə ikinci battle haqqında qalib kimi düşünürsən? Çatdırılan məlumatlara görə deyirlər ki, EP çox güclü yazıb. Mən də inanıram ki, EP qalib olacaq. Ümumiyyətlə EP məncə beat üstündə o birisi rəqibdən daha güclüdür. Battle lotereyada hər şey ola bilər. Hər ikisinə uğurlar arzu edirəm. Öz rəqibimə də uğurlar arzu edirəm. Çox sağ ol. Battle-da da uğurlar arzulayıram. Təşəkkürlər.